Salam dostlar, ballı torttan elə bil qaldı 7 rəqəmindən. Fikirləşdim ki, ev üçün bişirim, baxın. Ev üçün bişirdim, görsünən gözəldir. İndi gözləyin, qabaqdan göstərərəm. Baxın, qızlar, bunu da evim üçün bişirdim. İndi bir dənə baxarıq, kəsim hələ görüm necədir. Bir dənə baxın. Baxın. Görsünüz, necə yumşaqdır. Görsünüz. Baxın dostlar, gözləyin. Baxın. Görsünə qəşəndi. İndi gözləyin, diqqətlə göstərərəm sizə. Video uzun olmasın deyə. Bir dən baxın. Görsünə qəşəndi. Baxın. Görsünüz necə yumşaqdır. İndi öz kipri ustam üçün də apararam. Marina üçün də apararam. Super. Baxın. Bura baxın dostlar. Görsünə qəşəndi. Görsünə qəşəndi. Çox dadlı olur. Çox. Bu da kipri ustam üçün qoydum. Eta de tiba marina. İndi uşaqların saçını apararam. Qıxdırmaya orada. Onun üçün apararam. Он кызы да ордады, он için de görəs video çəkərəm dostlar. Кошка принесла мне медовик. Предлагаю вам вместе со мной попробовать эту вкуснятину. Использовала Эля тут крем-чиз, по ее словам. Сейчас мы заценим, насколько это вкусно. Обращайтесь. Вы когда-нибудь ели медовик с крем-чизом? Обычно заварной крем используется. А тут крем-чиз, креметта. Так что попробуйте. Это очень вкусно. И необычно. И не сладко сильно. В общем, самый раз. Ваше здоровье.